Dostlarım, mən bu gün sizinlə gözəl bir video çəkəcəm və mənim 5 yaşım var, 6-nın içindəyəm. Sadqov Cihan Samiroğlu və mən Samirin oğluyam və Ələddin də nəvəsiyəm. Mən sizinlə gözəl bir videomu çəkmək üçün indi çəkəcəm. Haradadır videom, haradadır videom, haradadır videom. Mən səndən da böyüyəm, bir də yondan da böyüyəm. Bax, yondan da böyüyəm. Yondan da böyüyəm, yondan da böyüyəm, mən də böyüyəm. Yondan da böyüyəm. Və mən sizinlə abone olacaq bir dostum. Başqa adam gəldi. Bu da Batman imiş. Batman ayı. Hayır, ayı çıkmış. Ha. Batman ya. Bu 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 bu. Dünya açsın ya, dünya açsın ya, dünya açsın ya, dünya açsın ya, dünya açsın ya. Şimdi size ben şarkımı söyleyeceğim. Bunun bu şarkısı da en akırda. Dion'un şarkısı. Şimdi dedim. Şimdi benim şarkı. Ego. Sen zinga, sen zinga. Zinga, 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 zinga. Vajvinya, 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 vajvinya. Özəlliklə mənim kanalıma abunə olmayı unutmayın.